Baş sponsor Hell. Xüsusi sponsor Norm Cement. Sponsorlar İda Parfümeri, Baku Holiday Travel, sosial media partnörü Idea Factory. Deyirəm ki, gecəyətdən içəri onu gözləyək, soyuqdur, dondur. Yo, tələsmə, tələsmə. Altaylıqsan, nə olum? Qoy balanazın da şaxta baba paltarı gəlsin, bir yerdə girək içəri, geçək, əyləndirək, nə qədir mərmi, şənləndirək, başı qanışsın, götürək gəlini promoy qaçaq kəndəyə. Deyirəm, ay, nəriyə, hamısı sən elədindən, ha? Niyə? Bütün yuvalar hamısı səndədir. Yaxı nə? Gökümü qızı iddana vermişdi bizə Qədir müəllim, Qədirin bilmədir. Götdün, qoyunun qarnını verdin gəlinə ki, al bunu təmizlə. O Oxfordu bitirifi, o sağ qarnı təmizləyəndir. Nəsək? Qarnın təmizləyəndir, anası ölsün bizimkilərin, nə yaxşı baseynanın altında buz kimi suyla qarnını belə-belə təmizləyinlər, forsunundan qalmır da, dana? Hamısı sən elədir, demədim, qoyunun başını özün kəs. Hı? Nə verdin arvadın kəsdi qoyunun başını? İndi Qədir müəllim də bilməzdi ki, qızı qoyunun başı kəsir, götürüb aparmazdı onu. Bunda da az yoxdur, bunda da az. Qoyunu qoymurdu kəsməyə, qoyun kəsiləndən sonra manqalın yanında deyərim ki, ağatı özüm yiyəcəm, hamısını bu yedi. Salam mələkim, gətirmisən? Tez elə, ver. Az, ayala işimiz alındı, tez elə. Gətirdən. Ver baxım. Buyur qardaş, bu da istədiyin şaxta alıb. Eyla, çox sağ ol. Ay, bana, bu nə boydadır? Bu boyda paltar olan. Qardaş, mən səndən soruşdum, dedin 29 yaşı var. Mən də ona uyğun gətirdim də. Gəl bura, ay oğul. 29 yaşı var bunun, amma bu paltar buna böyük. Ay, nə 29 salmışsan? Deyirdin, qeçki şaxta baba paltarı gətirdin, ha? Qeçki şaxta baba olur, budur, ha? Bu razmeri gidər, sən də gəl. Var bu nəyinə paltar? Qeçki şaxta baba paltarı var. Var, ruz, getir, tez elə. Qarşıdan gələn siçan bayramı mimanək olsun. Özdə ax siçan, ha, ax siçan. Yaxda, şiddir elə. Qız, mən bilmirəm nə danışın, ha? Ay, gəl, bu da qeçki şaxta baba. Bu laf qırıqa çıxmış uşaqdır. Yeyin, gəlin. Bu da papaq. Əsas papaq, tut. Tut, çox sağ ol, yeyin. Oldu, sağ ol. Bayramınız mübarək. Ver. Sitan bayramı mübarək. Gedin. Bana gör ne deyirəm, tamam mı? Balanaz, hiç söylemesinler ha, biz qohum əqrəbiyiz, yaxşı. Qoyuna bilsin, aktirin sanardı gələn. Aktiyorlardı, yaxşı. Hiç dinləkdirməyin, deyəm. Can, mama qurban, üzün gülsün bir damcı. Ay kızım, bu bayram baxdı, qanıva qaradmadan, indi belə yazılıb da, qismət sənin demiş də. Bayram baxdı, bütün qanımızı qaraldırır. Gör kimdir? Bayramımız mübarək. Qarşıdan gələn siçan ili, özü də ağ siçan.
Sizə dişəri olsun. Qarlı dağlarda dombalaq aşaram. Dombalaq yox, eləcəni aşaram. Qarlı dağlarda eləcəni aşaram. Çox ellərdə dombalaq aşaram. Dolaşaram. Dağlarda çiçək acil abatın. O mahnıdır. Geldim sizi görməyə, yanağınızdan öpməyə. Qədir müəllim bayramız. Bayramımız mı? Az dedim neden kuştu bunu attım da bayramımız mı? Bayramımız mı? Çok sağ olun, çok sağ olun. Tanımadın, gördün. Az aktyörlük ne çetin şeymiş. Bütün terin suyun içindeyim. Ay, ne yaman çetin. Az efirde bakırsan bize ne var ki atlanır lan düşünler. Az zulümle pul kazanırmış. Tabi yazıldın lan, ey bana yazıldın lan. Az şaşırdın lan, ey. Gəlin. Kimdir Ayqadır? Nəhər bala görədi, giyinib Şaxta baba paltanı gəlib yanım burada. Hələ bir də tanımayacam. Harada tanıdın onları? Balanazdan, bu da Şaxta baba olar. Özə nərin bala gör Şaxta baba da sözlər deyir. Ondan sonra deyir ki, qədir mənim görürsün, başınıza nə uğratacaq. Gəlin Şaxta baba, gəlin. Hoş gəlmişsin Şaxta baba. Hə, dəva gülün mənim sözlər zatlar deyin. Bir de bak şükürden başa şükürdü. Bayramımız mübarek. Neçə belə illərə çıxasın. Sağ ol. Mənə deyin görüm mənim əziz nəvələrim. 2019-cu il sizin için necə yadda qaldı? Nə uğurları vız oldu bu ildə? Buyurun. Yadda qaldı, mən deyim ha. Belə mənim üçün yaxşı oldu. Karyeralar qurdum. Nə bilim, belə biznes qurdum. Prosta bir dənə bədbəxt bir hadisə baş verdi. Qızıma bir dənə bir armud başım birinə verdi. Qızım oldu bədbəxt. Armud başa verdi. O yadda qaldı. Eybi yoxdur, olur ailə həyatında hər şeylər olur. Elə şeylərə fikir verməyin. Ailə həyatında? Bəli. Ailə həyatında hər şey olur, düzdür, söhbətlər olur. Mənə nə var? Götürürəm paskalarımı, belə paskalarım var, dollar paskaları. Götürürəm onları, gedirəm qızımın qayıntasını, dollar paskasından böyle ağzına vuraram ben. O qalsın bir qırağa, qızıma qoyun kəsdiriblər qızıma. Qoyun kəsdirəndən sonra deyirlər ki, qoyunun qarnını, bağırsağını təmizlə. Mənim qızım bağırsaq təmizləyəndir, adamı buyandır, Şaxta baba. Ev yox, mənim nəvəm, darıxma. İnsandır da yəqin ürəyi qarın qutamı istəyib. Nə bilim, o bir şey, ev yox. Elə şeylərə fikir verməyin. Ay kişi. Yəni? Necə yəni ürəyi qarın qutabı istəyib? Ürəyə qarın qutabı istəyir, canı çıxsın, getsin 30 qəpik versin, qarına qarın qutabı alsın, zəhərlənsin, boğmalansın. Kəsim adamdır. Hələ o harasdır. Götürüb baltanı veriblər qızın əlinə ki, göt odun doğra. Mənim qızım odun doğrayandır, bütün əlləri suluq-suluqdır, güzdən sağadmışım. İstədim deyim ki, vedirə baş. Elə demiş kimi varsa. Dedim, alma qurdum, orada oğlum var, verən o doğrasın da. Yaxşını sən ala bu ita qurda görə qanımızı qaradmayaq. Gör nə deyirəm? Tez qızımı əyləndir, maraqlı bir sözlər danış ona, üzü gülsün. Kefi yoxdur. Bək istəyir. Qanı qaradır. Görəsən bu qızın niyə kefi yoxdur? Az yaxşı, yəqin ki, bu qaz yumurtasına görə danışır da, həyəcanlənin bayramda. Bəlkə balanaza deyə papağı başına çıxartsın, qız balanazı görür, sevilsin. Yaxşı. Gəlin buranın 17 skorusu, dur burda. Eşidirsən, çıxardım saxtanını, zadımı gel qıza yaxınlaş, dinən mənəm də balanaz, yaxşı. Qəşən buz əridən sözlərdən də dinən, bir də qəşən şeir dinən, yeri. Ay dədə, keçi şeiri bilirəm, deyim qıza. Nə şeiri? Keçi şeiri. Nə şeiri? Keçi şeiri. Sən öləsən, yapışaram sənin qulaqlarımdan, keçi kimi anqırdaram səni. Çöy qaşqaldağı, adam qıza şeiri, keçi şeiri deyən, normalni sözlər dinən, yeri. Yeri, hey, darıxmıyor, hey, yeri. Aşkım, çiçəyim, mən Şaxta baba deyiləm, balanazam, gəlmişəm səni aparmağa. Gəlin. Elə söhbət atılmışkən istəyirəm, mən də sizə sürpriz edeyim. Əvvələ qarşıdan gələn Ağ Siçan bayramınız mübarək. Nədir mənim? Mənəm, eynər bala mənim. Tanımadınız məni, sən də çıxan Şamkadır da, Şamama. Şamama. Bayramınız mübarək. Sənə kim dedi ki, sənə görə qanım qaradı? Təzə yeni çıxan iPhone-lardan almışam, ekranı sınıb. Ona görə də kefim yoxdur. Ay qızım, bu danıxmağın balanaza görə döndü ki. Nə balanaza, nərbala, mən qanmazam. Mən düşüncəsizəm, tutayam nə. Siz gələndən mən bilmirəm bu sizsiz. Tanıdınız bizi. Bobo da Şaxta Bobo la. Nətər tanımadım, əlbəttə tanıdım.
Durun çıxın bana. Durun çıxın bana. Vay. Ay vay vay vay. Хырда бойнос, де хырда бойнос. Хороший новогодний индюшка есть. Индюшка новогодний. Сачет, успокойся. Хороший новогодний сундучкалар. Идите, идите, индюшка, индюк есть, индюк. Салам, здрасте, Ильтифат, здрасте, как дела? Нормально. Так, стоп. Тем раз бугун дышкалардан бирини бираз ашагы кыйммете бер, го менин демимде казан кайнасында. Ну, хорошо, хорошо. 50 манат. 50 манат вер, салап дегин дышка. Эвден чыкканда жам 30 манатты көтөрсөң, э? 30 манат? А 30 манат индюшка бар. Новый год индюшка бар 30 манат. Өмүр бою келирсиз ки ашагы бер көтөрөм. Düz deyirsən, ey Temuraz, mən çıxanda 30 manat götürdüm ki, sən deyəndə mən and içim ki, 30 manat pulum var. Qardaşım, bir dəfə də gəl gülən ki, Temuraz, buratmoy, yuxarı ver götürüm, sən də evində qazan qaynasın. Hə? Onda gedim üstünü düzəldim, gəldim. Bax görürsən, pasmotrik, svolos hərəkət edirsən. Geri, idik bura qoy. Yer gətir verim. Vay, vay, vay. Ha? İnduk balası gəlir. O kaşqay xırdabuynuz bilsə ki, mən burada hündüşka satıram. Ullusa gəlir, girir hinə, toyuqları üzəri daşıyır ha. Gəlib burada bir də hündüşka qoymayacaq, hamısını daşıyacaq. Ona bax, ilanın zəhləsi zeytundan gedər. Salam, o da gəlir, bitər düz yuvasını qabağın. İzdirazdı, xırda qoymaz. İzdirazdı, izdirazdı, kaq delə. Yaxsı, yaxsı. Gənə qoymuşsan, qaynanının norka papağın başı var. Sən də yaxsı. Atdan da qalın pol ver gelib, dişi canavar kimi dişlərini itləyib, kuda idiyor səhər səhər. Pazara gedir də. Ha, yenildi də. Gedirəm hündüşka almağa. Çesna. Çesna. Bir sən nə deyirəm? Deyirəm bunlar da ki, hündüşka ilə qoyunun qiymətini bil eləyiblər. Doğrudan. Bilmirsən qoyun alasan, yoxsa hündüşka. Ha, eyni qiymətə olur. Hədə qaldırım var qiymətini. Mənə bax, ay qırıl kabaş. Ondan sonra gedənə qoyun al da, ay baran. Qoyun? Da. Mama yalıram hündüşkanı isinə. Qoyun əti isəm, mama da venisi qalxar. Hamısının yaxşı hündüşkadır. Doğrudan. Hələ ne tey, ged baran al. Mama neynir hündüşka ətini? Rezin kimi tatdıqca uzanır. Yadımda da Novruz bayramında ündüş qaldıq. Necə tatdısa protez qaldı ündüşkanın üstündə. Nə bilmirəm, nə ündüşka istəyir də. Deyirəm, yazıq papa ye. Hər ündüşka deyə-deyə qaldı ye. Yemədi getdi yazıq. Vay, pap! Papa, pap! Axırıncı dəfə aldım, gətirdim ündüşka ona. Ala bilmirdim, mən neyniyim? Gətirdim, gördüm, iş dahası kəsilib. Gözümün içində baxa-baxa getdi ye. Ündüşka deyə-deyə getdi. Yazık papa, çesine yazık. Çesine kalma. Ha, ne çabuksa mama yesin de, mama yesin. Mam, pap, bunlar bizim gözlerimizin ışığıdır. Hadi, hadi. Kulak az, papa hündüşka istemirmiş, sana hündüşka deyirmiş. Yok hey, papa bana hündüşka demirdi. Ha. O asablaşanda bana başka şey deyirdi. Ha, bildi, idisi da, idisi da. Ne? Nece yadımda diye? Yadımda da, yadımda da. Tominil, kulak az. Papa hündüşka istəyirdi rəhmətlik. Bir dənə mənə zəng eləyərdin. Surqutda qəşəy hündüşka kalbasası olur, belə-belə. Deyərdin, alıb göndərərdin də. Yaxşı, sən də bəs deyək, afristi eləmədindən. Sənə zəng gəlirdi yora, fırladırdın da bilmələ nə inirdin. Deyirdi, dublonka göndər, kalbasa göndərirdin. Pul istəyirdi yenə kalbasa, bezi də kalbasa yeməkdən, ey. Tuşda, la, tuşda, ey. Bir dəqiqə, deyən, la. Tuşda. Mənə Birdən bu hündüşkalar sənin olar, ha? Nə hündüşka? Demərsən mənə. Hündüşka var burada. Nədir bu? Dəvət meymun hündüşka.
Skanda. Aa, induk da, skacı induk. Ha, induk yo mənim deyil. Dimma, mən aziz canı üçün mənim deyil. Sən öl mənim deyil. Mənə sən öl vurma. Sənin sən ölün 2 vur 2-dir. Mamanın aziz canına and iç bu dəqiqə. Yo, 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 yo. Mamanın aziz canına and içmək mənə düşmür. Mənə düşmür. Necə göz görə görə yalan danışır, e? Ha, kim o yalan danışıram? Deyirəm mənim deyil də. Düşmür mənə mamanın canına and içmək. Temraz, evdəki pulun üstünə də 5 manat qoydum. Hə. 35 manata indi çıxan birini ver, mən gedim. Vay, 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 bəsləyirsən məni, deyil. Hə, da. Sən atdan atdan induşka satırsan? Mən? Vay, vay, necə yalandan danışın? Axırda bu ilüsü bakuysa pajalısta, kardeşim, kardeşim, teştel, mənə batım ilə pasmatını, mən induşka satana paxoş, induşka sataram mən. Ha, nə qaş göz edirsən, sən demədin ki aşağı vermirəm, get pul yatır, get sonra apar. Qaş göz edir, qaş göz edir. Ay, aqureç, dilotu yemisən, diyan da bir dağa da, mən induşka satıram. Vay, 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 necə yalancı adamsan sən. Sən bilirsən, mən gedirəm mamaya bazardan hündüşka almağa. Nə var, nə var, xərcin çıxmasa demirsən hündüşkalar sənin də. Ayıb olsun. Almağa gedirsən? Ayıb kardeşim, olsun. Birincisi mən hündüşka satan deyiləm. Mən burada satıcıyam. Zarabotayı dengi. Kiminsə hündüşkasıdır da satıram da. Nə satıcı? Sən demədin ki, hamısını tökmüşəm bura. Babat pul qazanır. Babat pul. Vay, vay, vay. Mənim pulum var, he, almağa ye. Da, da dengi gez. Kardeşim. Dengi gez, ay qırıl kapaş, gəl pulumu ver, satım da, hə? Mən intihası siftə eləməmişdim deyə, sənə satmadım, sənin ayağın ağırdı. Hara siftə verirsən, zay olur. Yadındadır bir dəfə bizdə Novosturokiya gəldin, ha? Attımıvı içəri qoyan kimi, aboyla şırıltı ilə töküldü. Yalan danışma. Sənin canın çox. Xarab aboydur. Pulumu ver, satım, hə? Satım. Pulu verir mi ama boynunda alçın düşkalar senin. Ada benimdi, benimdi, bəli. Yenil qabığı satıram, pul kazanırım. Türk senin oğul başı. Peki o? Hadi ilə müzü ver, oğul başı. Niye? Anan evde hündüşka gözlüyür, demir birini gel apar ver mamaya gitsin. Hala bir sen demirdi ya. Kurban. Dedirəm hamısını mamaya demir. Yenil stoyuz des, dedim, anama kurbandı. Bayram ərəfəsində anıya bakmak her bir oğulun borcudur. Gel içinde bir tane hastası var, kördür böyle. Onu seçim apar ver mamaya. Utanmırsan. Niye? Hastalığı da ayıp diye sen için ye. Anan yeri onu ye. Gidip deyirəm hamısını. Değil mi bayram vakti babanın kanı kanatma yine kaşkay. Yola sal gedin daha mı? Ne yola salım? İti su da, iti su da. İltifat. Sen bilirsen ki ben Surgut'ta Kökşünkaya gidmişim. Dur buradan. Os. Ardasan. Ara getdi. İndi suda da, indi suda da, indi suda da. Gel bura. Salam mənim əziz Instagram dostlarım. Hamınızı salamlayıram. Mən... Uyyyy. Canlı da ya. Canlı da. Uy, sen bir de ben kulağım. Ben senden boşansam da, sen benim için çok değerlisin. Ben sana hiç ne değişmem Uy. Düzdür. O samogun arağın zaz diyemem. O ucuz tuxta arağlar var ama ben sana hiç ona değişmem. Gel de ya. Görürsün canlı da ya. Canlı da sen. Ben bir şey qeyd edeyim əziz dostlarım. Siz bilirsiniz ki, ben indənə kimi Instagram'da heç vaxt reklam eləməmişəm. Və bir vacib xəbəri sizə çatdırım. Onu demək istəyirəm ki, helin qiyməti 70 qəpiyə düşür. Bəli, gedin alın, için ləzzət alın. Uli, 70 qəpiyə. Helin qiyməti düşüb olub 70 qəpiyə. Amma mən getdim hel vurmağa. Başıma içdik hel 70 qəpiyə olub. Qoydum ətikdən çıxdı getdi. Baş sponsor Hel. Teymuraz, biz bura niye gelmişiz? Sulu şey binem, sulu şey. Ben seni getirmişim bura bak. Mama için, bizim mamanın domu için. Geçen norm simenti alak. Ha. Aparak köhne evi sökey. Geçen normdan iri bir tane geniş ev dikey mama için. Normdan da suvuyak, mama geçen domda yaşasın da. Da. Orada. Da. Sen kişi adamsan. İnanırsan ben de gedmişim orada burada senin dalınca danışmışam her yerdeki beller derlerdi. Sen de halal olsun. Da da ya müzik, ya karloşi parin. Kardeşim, bu normdan koy da bir kamaz. Mamadır. Danış, danış. Ha mama. Şu kafayı. Ne?
ona deyərəm, deyərəm, yanımdadır. Davay, davay, davay. Dostluysun sən. Mama deyir ki, sənə deyim ki, pulların hamısını xərcləməsin, yarısını saxlasın, dərman alacaqam. Mənə bax, sən benim mamanın pulundan almışsan bu simetləri. Hədən məndə dengi geniş, nəyindən alım? Vay, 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 mən də deyirəm bu kişi deyir. Hələ nə danışmışam, yaxşı edib danışmışam dalınca. Yaxşı da, yaxşı edib danışmışam. Nə nərmi çeyim, nə nərmi çeyim. Mən də elə biləməz pulun elini. Bir kamaz yerdə bulmurum mən. Mamanın pulunu, ayıb deyə sən üçün. Xüsusi sponsor Norm Sement. Arzuman, eşidirsən, deyirəm ki, havanın qaralmağına bir şey qalmayıb da. Gedək evə, qəşəyin bayram ərəfəsidir, yeni il. Gedək qəşəyin bu hündüşkanı kəsək. Hündüşkanın bilirsən nə kababı olur, nə kuruşit ili olur bunun. Bilirəm, bilirəm, uzun yeri var, uzun yeri. Kuruşit ili. Uzun yeri. Mənə bax, gör, nə deyirəm? Nə? Biz bunu şərikini almışıq da, düzdür mürəm? Hündüşkanı. Bunun harası mənimdir, harası sənindir? Beni dəqiqləşdirər ilə yeri. Gəli başa sal mənə. Şərikinə pul verib almışıq. Arzuman, deyim necə böləcəyik? Necə? Bax, halal halal xoşuna, onun üçün demirəm qardaş sənin. Hündüşkanın boğazı sənin. Boğazı mənim? Hə, qənədi sənin, bir də qabırqaları sənin. Nə edirəm mən qanadı qabırqanı? Hə, nə edirəm onları? Mən əməli başa ət verək yiyin. Sən belə interesli adamsan. Necə yəni, eşitməmişsən ki, qabırqa kababı necə datlı olur? Ay qardaş, gəkən keçid şişə, ailə önlə nuş elə də bayram vaxtı. Qoyun zəttu qabırqa kababı edin, hündüşkan yiyə bu. Doğrudan, onda belə eləm. O qabırqadan bilirsən, nə eləmək olar? Gəşək hündüşka supu elə. Gəşək ailə önlə yığış, hündüşka supu elədi ki, bircə dəfə onu yedin, dadı getdi düz ömrünün axırına. Onu yedin, mənim başıma alladın səni. Niyə? O da keçən ilki dövrə, getdi bir dənə quzu aldıq, verdin ayağı ilə başını mənə. Yeni də axşama oturmuşam, xaç yemişəm əmən. Ayıb dön sən üçün, nə bilim, qarın yemişəm ə? Hə, nə olsun, nə olsun, yaxşı. Mən elə oğlanam ki, hər şey başa düşənəm. Qanat sənin. Boğaz sənin, canım sənə desin, qabırqa sənin, laf bax, eybi yox, qardaş payı məndən, hündüşkanın tükləri də sənin olsun. Tükləri? Hə. Nə edirəm hündüşkanın tükülərini? Yeni ilə axşama durub yastıq barış düzəldəcəyəm. Şəbəsiyyəm. Utanmır, utanmır. Niftulla, evin yeysi gəldi. Ki? Samirə xanım gəldi. Məmlimə tansan, məmlimə tansan, evdə qalansan, sənə qurban canım. Hədə deyəm, elə saxla. Hara gəyirsiz belə? Hara gəyirik? Heçsə bugün yenildi də bayramdır. Gedirik hündüşkan kəsib yeməyə. Bəli, bayramdır. Bayramdır. Yeni il bayramı. Şaxta baba gəlir, və? Bayramdır. Bəli. Heç yana getdi yoxdur. Heç yana getdi yoxdur. Biz bir ildir ki, mənim abilə fırradırsız. Samirə xanım, bir il oldu bəyəm. Hə, yadından çıxı bə? Hə. Yəni, yadınıza salın. Hə. Keçən il, uşaqların yeni il şənliyində. Yadınıza gəlir, birimiz şaxta babaydınız, birimiz də qarqız. Hə, orada söhbət açıldı ya. Siz qayıtsınız ki, biz əslində ev ustasıyıq. Elə danışdıq, yadıma gəlir də. Hə, yadıma... Orada danışdıq, elə razılaşdıq, sövdələşdik. Hə. Gəldiniz evimi düzətməyə. Düz bir ildir, düz bir ildir. Bəli.
Bu evden hala eser alamet yoktu. Deyirəm ki, elimi xeyriye uzadım Aysamilə xanım, senin başıma dönüm bana dönə-dönə. Deyirəm ki, iller nə təbkür gedir, adam hiss eləmir. Bir il geldi keçdi bəyəm. Hə, keçmədi, hə? Keçdi. Pulumuzu artıqlaması ilə verməmiş, hə? Yox, Aysamilə xanım, artıqlaması ilə deyəndə ki, pulumuzu geciktirdin, gəlmələdiyi də. Nə qədər geciktirdin? Bu nə qədər nəvim, il yarım. İl yarım. İl yarım, bir gün pulumuzu geciktirmişdin. Yox, onun üstündə məndən artıqlaması ilə pul aldınız, utanmaz. Bir gün, mənə deyirsən, il yarım. Bir gün. Yox, o söhbətin yeri idi, bəyəm, açdın söhbəti. Nə bilmə, birdən gəldi ki, mənə bax, bura baxın. Necə ki, mən bu yeni ili evimdə keçirdə bilmirəm. Siz evinizə getdi, yoxdur. Oturacağız burada, keçə qapını bağlayacağım. Bəli. İşimizi görüb qutaracaqsınız. Nə vaxt qutarırsınız, yan geliyorsunuz, mən gəl qapını açarım, çıxıb gedərsiniz. Samirə xanım, olar bir dənə söz deyir. Dur, deyir. Deyir ki, qaralamasın qanım, qaralamasın qanım, sənə qurban canım, ay Samirə xanım, evdə qalansan, mamılamasansan, mezil oxudum, ey, bunun nənə dəmi də var, oxuyum onu. Hadi, deyən saxla. Səni anı verirəm Oktay'ın canına. Qurban olun, bax, dön nə deyirəm, xayiş edirəm. Bizi çevir balalarının başına, bizə bir dəfə də şans ver. Bir həftəyə bu evi sən üçün otido. Otido, hamı oyunu zatlı təhkil. Hədə otido, deyən görür, saxla. Bir ay bundan əvvəl də kişiliyinizə an düşdünüz. Nə olmuşdur? Kim an düşdü? Mən and içmiş. Arzuman, demədi. Deyib, deyib, and içib. Mən and içmişəm. Onda Samirə xanım bu dəfə bu kişiliyinə and içsin də, məndə uca limit qutarıb, sən kişiliyimi and iç. Bəyə and içim, mən yalandan söz verə bilmərəm içini. Mənə bax, ney, siz deyəsən məni dolamışsınız, yaxşıcana dolamışsa məni. Mən belə hilələrə zada allanan adam deyiləm. Daha bəsdir. Bu dəvə açarla qapını bağlayıram, oturursunuz evdə. Mən də gedirəm yeni ili başqa evlərdə qarşılamağa. Necə ki, siz burada oturacaqsınız. Nə vaxt qutararsınız? Bir dənə dink, zəng eləyirsiniz. Gəlirəm qapını açıram. Çıx gedir. Sizə gözəl yeni illər. Sağ olun, bay bay. Lazım dövmək. Sən elədin də, demədim, gəl vaxtında təmin edin. Mən elədin, dedim, qaçaq da. Hədə qaçaq, bağladı, çıxdı, getdi. Samirə xanım. Samirə xanım. Getdi, yey, getdi. Bağladı, getdi, yey, getdi. Bağladı qapımın üzüm bizə, hündüşka da qaldı əlimizdə. Neyiniciyim? Həvəsi də, lazım idi mənə bu bayram vaxtı. Lazım idi. Mənə bax. Mənə də ağlama bir dənə maraqlı ideya gəlib. Konturum var. Konturum? Az deyim. Ver telefonu. Amma az qalır. Ver telefonu. Bəlkə mesaj yazasam. Deyən. Darıxma da, bəsdir də. Olsun da qanım qaradır, sən də bir yandan. Hündüşkanın qarını gedir, bilmirəm nə olub, soyuqlayıb buna. Bütün evi eşiyi püskünə qoyub, onun acığı səndən çıxacaq. Yə ney, onun acığını məndən? Aa, sənin oğlun burada neymiş? Gəldi. Gördüm. Mən sənə demədim ki, gözdə gör qardaşının planı var, qalaba. Yox, baxın, qapını necə açdı bu? Neyə Arzuman əmi, məftillə açdım. Arzuman, atası yanda öyrətməliyəm də. Hə, məftillə qapı açır əlab. Doğrudan. Hələ bunun bir dənə levi işıq çəkməyi var. Bakı elektrik şəbəkədən adam gəlməsə, bilmək olmur ki, onu necə çəkimlər. Doğrudan. Hə. Vay, vay, vay. Ata, dur daha gedəyəm, bayram axşamı taxır. Hə, dururam oğlum, dururam. Deyə ney bu deyək ki? Nə deyək? Bu hündüşkan eynici, bu necə böləcək? Qaldı belə yey bu. Bəs mən sənə dedim də, Arzuman. Ya da ki, belə eləyək. Yaxşı, mənim ürəyim biraz pambuq kimidir də, yumuşaqdır. Özdə həmrəylik bayramıdır. İnsanlar gərək bir-birinə həmrəy olsun, mehriban olsun. Sənə qurbandır. Hündüşkanın tükü də sənin olsun. Götür, apar. Doğrudan, dedim mənə hündüşkanı. Tükün, tükün. Belə həmrəylik olur. Sən otur evində kabab yiyin, mən də tüklənləm yastıq düzəldəcəm. Doğrudan. Eləmə də, belə də. Bəs necə eləyək onda? Gəlin, gedək sizdə oturaq. Bizdə? Oturaq, sizdə yiyək. Bizdə kuxunadan damır, Damır? Hə, gedək bacanağım gələ, imkanlı oğlandır. Bacanağım? Hə. Onlarda oturaq. Gedək, həm gedək geçən yiyək içək, həm də ATV-də indi geçək bayram proqramı olacaq. Yumoristik. Doğrudan. Hə. Gedək, gedək.
Hinduşka bizden, kalan şeyfi yoluna. Gel oğlum, verelim mene. Gel Hinduşkanı, sen de Hinduşkanın elinden tut ben. Ben oğlumun. Tut Hinduşkanın elinden, gel geçti. Vezemişti yolkalar, onlarında sözü var. Vezemişti yolkalar, onlarında sözü var. Ulduz, Uli, Uli. Hay kardeş, ne kışkırırsan, bura restorandı. Senin için doğum evi zat değil bura. Hay can kardeşim. Ha. Mən özüm bütün günü restoranda yiyib içən oğlam. Mən bilmirəm harada qışqırmaq olar, harada qışqırmaq olmaz. İnteres nə alam səni səni? Sən elə sənsən bu yaya, bu əlimdəki arağı qoyaram qulağın dümünə. Heyf ki təz almışam. Deyəsən bayaq ki təpim sənə təsir eləməyib ha. İstəyirsən bir dənə təpi vurum. Ay qardaş, lazım da vurma, bağışla sən Allah eləmə, sən Allah bağışla. Eləmə. Ayıb da. Ayıb da. Ayıb sənsin lə. Keç, keç qurban sənə, keç. Elə bir su döşəyini bax da. Ayı budur, yaxşı da. Nə gəlmisən bura? Nədir? Ay qız, bayramdır, yeni ildir. Sən nə süləmisən burada? Niyə gedib xarabunda oturmursan? Mən müğənniyəm, şoprağına gəlmişəm oxumağa. Yeni ildir bu gün. Bəni mən burada oxuyacağam, gedəcəm Qubaya. Qubadan qayıtacağam nə bilim neftçilərə. Neftçidən gedəcəm Lənkərana. Lənkərandan təzə Zabrata. Deyim mən. Ay qız, sən lap rayon taksisinə dönmüsən ki, ora bura, ora bura. Nə bilmişdin? Sonra deyirlər ki, müğənnilər qaz vurub qazan doldurur. Biz sənə zülmə çəkirik biz. Doğrudan. Bütün müğənnilər burdadır hamısı, tanınmışlar. Tanınmışlardan kim oxuyur? Hamısı burdadır. Ulduzlardan. Günlərə Sümbülbaş, Nazif Fındıqbaş, nə bilim, Şəlalə boşanmış. Bir də rəqqası Elmirə xala. Doğrudan. Qulaq az yuxarıda araq verirlər. Verirlər, ha? Ay qız, temboli araq verirlər. Qoy mən də qalxım yuxarı. Birdən biri içkir olar, çaşar, oyan bayan. Sən söz atar, bir dənə kəllə vurma. Gedək. Sən narahat olma. Oradakı hamısı arağı bilirlər hansı qaydada içirlər. Sonra gəlsin, hamısına piyansan olacaqsan. Məni bir yabırma, bildiğin lazım deyil. Yaxşı görmə. Gəl, mən bilmirəm nə var ya. Hey, gəl, aynı gün çırk gedir gəlmizə işimizə, gəl. Nə ev, cəmatdan 20 mat bir almışam. Mən 20 mat. Ulduz, səni çağırırlar. Öz istədiyim kimi təqdim elədilər. Rusiyada, İsraildə bütün toyları aparan müğənni. Ulduz xanım buyursun. Ay mama, ayıb deyir. Mən heç bir dəfə də Rusiyada olmamışam, ona söz edilmişsə orada. Xəs, özüm elə dedim ki, desinlər ki, bahalı müğənnidir. Bahalı müğənnidir. Bu hamı dedi, imkan verir ki, mən yuxarı qalxım. İmkan verir ki, Adə, ha, amlet, bayramda. Alkoholik, nişyasını, her vaxt. Ne istəyirsən mənim qızımdan? Ne diyorsun, ne istəyirsən? Ha? Titan, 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 titan xala. Ulduz mənim arvadım olub. Arvadın idi. İdi. Hə, idi. İdi. Bəli. Hə, hələ indi də arvadımdır. Hə? İdi. İdi. Ay qız, yuxarıda içkili ola bilər. İçkili Santa Klauski var ki, gəlir adama belə düt-düt, elini qaçır. Gedim mən də oturum ona baxım. Hə? Bir qırağda 50-50 vurum, müşahidə edim. Yerə soxum səni. İlişən var, yoxdur. Gördüm, yerə soxum. Niyə? Bayram günü yer axtarı, otursun, vursun kimləsə. Küs səsiyə. Gəl ama gedək. Heç yerə getdi, yoxdur. Siz ancaq mənim meydimin üstündən kesib gələ bilərsiniz. Hamlet. Bəli. İndi burada şampan partladacaqlar. Elə eləmə ki, sənin ağzını partladım. Hə, mənim ağzımı partladan hələ anasından olmuyor be. Bilirsən? Hə? Olmuyor be. Olmuyor. Ay. Dekabrın son günü, bir də tötəbə dönü. Dekabrın son günü, bir də tötəbə dönü.
Jingle bells, jingle bells, la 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 la. Jingle bells, jingle bells, la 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 la. Happy New Year, Happy New Year, Happy New Year, Happy New Year, Happy New Year. Deyirdi ki, meydinin üstünden keçersiniz. Davay ağız, getdik meydinin üstünden. Happy New Year, Happy New Year. Adam ama da, yox əti çəkdim, sarı kökü vurdum. Hə. Ay, qalmalı, elə biçim qoyurum. Sən qurban olaram. Yaxşı da, yemişəm, içmişəm, piyan gəlmişəm, indi bağışla mənə də. Görə mənə yemişmişsən, bu şey gümrüzlə oturtmuşsan, bu nə papaqdır? Dostlarımdır, yaxşı da, ortada uşaq var, ayıb da. Ha, nə uşaq, nə ortada qaçsan sən? Ortada uşaq var. Ha, olacaq da, olur da. Bir yamına bax. Bax, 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 sən üçün iyidə parfümdən ətir almışam. Bir yamına bax, olur, bir yamına vur bax. Ha, indi mənim başıma olsun, mən sənə barışım. Yə, sən üçün bir yamına vur barışam. Əgər sən mənə iyidə parfümdən özəl parfüm almışsansa, onda barışacam sənə. Özəl parfüm almışam. Bir yamına bax, bir yamına bax. Fıs, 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 fıs. Ne? Ne yapıp duramışsan bunu bana? Ha ha. Bir yana senden xayiş edeyebilirim. Ne? Qurban olaram, onu çek, sayfında paylaş. Dile iyidə parfuma teşekkür edin. Sen bana pul verip almamışsan? Ha? Ben dedem pul verip alıp, bəxtəvər başıma. Senin adından üç paylaşıram, ha? Özü de bana çıkarsan parfumu. Hala öz Instagram'da paylaşıram, öz adımdan video çekip teşekkürümü bildirim. Git barışmıram, git. Dostlarım da. Ben de bir pul alıp. Git, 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 git. Sponsor İdə Parfümeri. Salam mələkəm. Salam mələkəm. Xanım, deməli mən yeni il turu istəyirəm. Deməli birinci Paris olsun, sonra Roma olsun, sonra London. Bir-bir hamısını gəzim. Yaxşı bir dənə yeni tur. Baxın, nə var? Qeydin! Salam mənim kim? Salam, ay Qadir müəllim, necə sən? Nə var, nə yox, vəziyyət? Salam mənim kim? Salam mənim kim? Nə olur, ben niyə qanım qaladı? Ya qanım qaladı, nəri bala? Heç sən, bu uğursuzluq, uğursuzluğun dalıcan gəldi. İndi sən bu il gedin, yenini yaxşı bir yeri keçirdin. Yaxşı Qadir müəllim, bu ilin nəyindən narazı söz ki? Narazı denir ki, hələ ən böyük uğursuzluq sənə qızı verməyəm oldu da. Məni heç də, məni qoydu qırağa. Başqa? Ondan böyük var, ondan böyük uğursuzluq var. Sən burada neymişsən? Nəyin? Ha, nə görmüşsən? Biz ailəliklə oturduq fikirləşdik ki, yeni ili harada keçirdik, hara gedək? Birdən qənara gəldim ki, gəlin Bakı Holiday Travelə, gəşək bilet alım, gedək yeni ili dincənək. Doğrudan, hara? İndi iki seçim arasında qalmışıq. Hacım, ya istəyirəm İraqa gedək, ya da Suriyaya. Ay, İraq nədir, Suriyə nədir, gedək saxsalamaz qayıtma, sən bütün orada dağılır sökülür, nə danışsın ha sən? Xanım, bir dənə mənim biletimdəşim Dubai eləyim, Dubai. Ver pasportu, bunları da bir dənə Dubai alın, elə elə ki, oteldə hamımız bir yerdə qalaq, hələ bir. Bir yerdə. Ay, İraq nədir, ayıb da, ver pasportu. Balanaz da gedin ha, balanaz, gəmin, arvad, mən. Dubai eləyim, Dubai. Yaz, görüm, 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 görüm. Gecəniz xeyr olsun, çox dəyərli və hürmətli tamaşaçılarımız. Bu yeni il gecəsində sizləri xoş gördük. Əlbəttə, bu il kırsa ilidir. Bilirsiniz ki, hamıza düşərli olsun Azərbaycan xalqımıza, bolluq, bərəkət arzulayıram.
yuxunuza belə necə deyim belə yuxunuz gəlirsə yatmırsınız, bizim verişimizə baxırsınız. Ona görə də sizin o yuxusuz qalan gözlərinə mən qurban olaram. İşiniz uğurlu olsun. İstərdim qonaqlarımız nəysə bu dəfə gecikib, onlardan elə fürsətdən istifadə edib sizin ürəyinizi açmaq istəyirəm. İstəyirəm ki, bir gözəl mahnı ifadə edəyim. Əlbəttə tələbəlik illərim hansı, mənə xoşdur. O mahnı yox, həm də mənim tələbəlik illərim yadıma düşür. Onda tələbəyəm daha əsl ki. Tamaşaçılarımız, Horuz Banu Realiti Talk Show. Sabahınız xeyir olsun. Buyur, hoş gəlmişsiniz, hoş gəlmişsiniz. Həmişə siz gələsiniz. Çox sağ olun, çox sağ olun. Əlbəttə, bilirdim gələcəyiniz, amma belə gecikmişsiniz, bilmirəm, niyə belə gecikmişsiniz, səbəb nədir? Səbəb odur ki, sabahınız xeyir olsun. Sabahınız bir daha xeyir olsun. Tamaşaçılarımızı salamlayıram. Buyurun, oturun, buyurun, oturun. Sabahınız xeyir olsun. Görün, səbəb, məqsəd nədir, nəyə görə belə gecikmişsiniz? Qədirə xanım, bayram günüdür. Elə təzə oturmuşduq, qovu məğrəbə də gəlmişdi, birdən yadımıza düşdü ki, bu sizin verilişdə olmalı yox. Elə çıxdıq çölə, hansı maşını əl elədiyi saxlamadı. Heç açığı maşın da yoxdur çöllərdə. Hamı öyündə, işindədir. Elə məcbur oldu, piyada gəldi. O görə biraz gecikdik. Belə deyim də, mən qalıram Viştovkada, qılman qalır Pirallahıda. Bəli. Hə, orada ayaqla gəldik, Koroğlulara rastlaşdıq. Piyada ilə gəzə-gəzə gəldi studiyaya. Suyum qalıb evdə suyum, dilxorçuluq. İçmirəm, həmişə su da. Həm gec gəl, həm də su döydə qalsın, yaddan çıxsın. Görək. Gəlinə xanım. Bəli. Bədüdüz ki, sizdən qabaq qonaqlarım olacaq bu iştirakçılar. Heç kim gəlmədi? Vallahi Namiq Qaraçıxlıya zəng eləmişdim ki, bugün verilişə gəlsin. Dedi, nə vaxt olacaq veriliş? Dedim, saat 4-dən sonra gecə. Hə. Dedi, vallahi şimdi çıxmasa gələrim, o da gəlmədi. Yaxşı ki, siz də varsınız elə. Şəhə qurma oğlum. Bu verilişin dadı duzu sizsiniz, vallahi. Yox, bildim ya, bu səhər yaxın 4-də gəlməyibsə, bu nə iş olacaq ki səhər yaxın? Burub da, bizi burub. Burmur, adam da demək olmaz. Bu əllər hamısı belədir daha. Bəlkə toydan gəlib yorğundur, yatıb. Bəli, bəli, bəlkə içkiri gəlib yatıb ola bilər. Başlamaq lazımdır. Və başqa müğənni çağıran mədir? Başqa müğənni də dəvət elədim, vallahi onu kimi. Nazim faytonçu çox gözəl insandır, gözəl də səsi var, salam söyləyirəm. Mənlə qonşudur ha. Zəng elədim ki, bəs belə-belə sizi verişə dəvət eləyirəm. Dedi, gələrəm əlbəttə, saat neçədədir? Dedim, saat 4-də gecə. Dedi, vallahi əgər vaxtım olsa, işim çıxmasa gələrəm. O da belə. Eybiyor. Yenə sizə qalan, mənə qalan sizsiz. Bəli, çox ilan, öyüdə nə qədər qovmə qalan. Verişin dadı, duzu sizsiz yoxdur. Çox sağ olun, çox sağ olun. Tamaşaçılar sizi sevir. Sağ olun, çox sağ olun. Dəyərli tamaşaçılarımız, istərdim vaxt itirmədən. Qonaqlarım gəlib, dəyərli qonaqlarım. Xoş gəliblər. İstərdim təqdim eləyəm qonağımı. Jurnalist, tənqidçi, kinoloq, heç kimi yəsiz olmayan baş qəzetinin redaktoru Qılman Priyonov. Gəlinə xanım, üzr istəyirəm. Heç kim yəsiz deyil qəzetinin baş redaktoru. Yaxşı, düzəldərik sənin xətrinə. Heç kimi yəsiz deyil qəzetinin baş redaktoru Qılman Premium. Premium. Çox sağ olun. Xoş gəlin. Sağ olun. Növbəti qonağım, Razborşik, şair, publisist, jurnalist. Yatmaq üçün öyrənmək. Bu nə də? Şeir deyən, qəzət. Şeir deyən, qara yara. Heç, deyirəm, bir nə gedəsən? Zəyvat edirsiniz. Növbəti qonağımız, Razborşik, şair, publisist, Şirin Tatlıqəm. Tatlıqəm. Tatlıqəm dedim da. Ha, düzdür, düzdür. Buyurun, buyurun. Əziz qonaqlarımız,
Əziz tamaşaçılarımız, bildiyiniz kimi bizim yeni sponsorumuz var. Sponsorumuzun adı 24 saat Şaxta Baba xidməti. Siz də dəyərli tamaşaçılarımız, əgər gəlmək istəsəniz, əlbəttə Instagram səhifəsində yaza bilərsiniz. Ailənizdən, uşaqlarınızdan, nəvələrinizdən buyurub gələ bilərsiniz. Gəndirə xanım, onda bu moyka çıxdı bizdən. Bəli. O bir bədişliyə gəlmişdi. Bəli, laf ya. Buyurun, buyurun. Sizcə nə düşünürsünüz? Bugünkü bizim Səbət TV kanalında, Xoruz Banı verilişində mövzumuzun adı nədir? Nə düşünürsünüz? De görün. Təxmini deyə bilərəm, təxmini. Açıq bir dəqiqə yuxu vurub mənim başıma, mən bir dəqiqə ölürəm. Sabahdan yatırsan yenə deyirsən, ölürəm. Yox, yox, səhər sənin yuxu şirin olur yuxusu. Təxmini bu yenin ərəfəsidirsə. Elə ona oxşardı, biraz tapmışsan, yaxınlaşmışsan. Məncə elə bak, yeni il mövzusudur, yox, tapdım. Biraz. Bəs sizcə nədir, ay şirin tatlı gəm? Nə düşünürsünüz? Yəni, yeni ildə olmasa, həmrəliydi. Bəli. Oxşuyla da, həmrəli. Mən sizin kimi şablon düşünsəydim, mən Qəmrə Şəhmət qızı olmazdım. Çünki qoy tamaşaçılardan cavab versin. Tamaşaçılardan soruşacağım. Alo, bir dəfə səslənəcəm, onlar mənə cavab verəcək. Görüm, nə dəyəcəklər verir. Mən bir söz deyim, Qəndirə xanım. Buyurun, görün, buyurun. Bu səhər yaxın dörddür də, düzdür. Bəli, bəli. Biz tamaşaçı zəngin gözləsük, gərək avara olaq qalaq bütün günü burada. Kimdir bizə səhər yoxun zəng vuran? Ay qonaqlarım, studiyamıza zəng var. Gəlin, üçümüz də bir yerdə alo deyək, görək nə deyir? Hə? Bəli. Məncə şov yaratmayaq, elə birimiz deyək getsin. Yox, ya, həmrəy olardı. Üçü birlikdə həmrəy olmaq lazımdır. Get, get, get. Troika nazivaytsa udaçən. Udaçən, yuxum da qaçar, get. Bir, iki, üç. Alo. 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 Bəli. Alo. Alo. Eşitməli. Alo. Bəli. Bu təsadüfən sizin bu verilişə baxırdım. Dedim, görəm, neynəmək istəyirsiniz orada? Orada iki nəfər qonağınız da var, hə? Bəli, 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 dəyərli tamaşaçımız. Bizim bugün iki dənə dəyərli qonağımız var. Tamaşaçılar bilirəm ki, onu çox sevir. Biri jurnalist, tənqidçi. Jurnalist, tənqidçi, Qılman Priyomum. İkinci qonağım, Razborşik şairimiz, Şirin Qəmli. Bu üçünüzə də sual vermək istəyirəm. Sizin işiniz, gücünüz yoxdur, hə? Təşəkkür edirəm sizə, çox sağ olun, Allah razı olsun. Əziz qonaqlar, sizin fikriniz nədir bə? İşiniz, gücünüz yoxdur mu? Mən onlar tamaşaçıya cavab verim. Əslində, qardaş, mənim işim də var, gücüm də var. Mən özüm heç kim yiyəsiz deyil qəzetinin baş redaktoriyam. İkinci işim də mənim kinoloqdur. Elə bil ki, mən öydə otururam, qəşən kinolara baxıram, maraqlı yerin kəsirəm, Instagramda paylaşıram. Belə, sən deyirsən də, əslində kinoloq nə deməkdir, hə? Odur, elə. Kinoloq iç saxlayana deyirlər. Faş. İç saxlayana deyirlər? İç saxlayana, hərin. Buyur. Mən də deyirəm ki, mənə bu qonum qoşun, üçün itlə bağlı WhatsApp-da şəkil atırlar, yazı yazırlar. Mən nə bilim, mən indi bildim ki o. Bilmirsən, nə bilmirsən. Vallahi mən də təzə eşitmişdim ki, sən yanında itərirsən. Maraqlıdır. Belə sual maraqlı idi. Deyir, şifiz gücüfiz yoxdur. Hə. Mənim gücüm var, işim yoxdur. Əgər bilmək istənsə, mənim gücüm var, işim yoxdur. Şirin, ay Şirin. Deyirəm, göz altına yaman süzdürüb baxırsan belə. Şörgöz, şörgöz. Sənin başqa işin gücün olmazmı? Nəyə baxırsan? Belə işim deyəndə ki, mən şairəm, yazaram. Belə bundan əlavə, bu ərəb turistləri yoxdur. Bəli. Onlar Bakıya gələndə, heç nə, onları aparam, gidizdirirəm, sizdirirəm. Restoran, ora, bura, sonra başqa dəli ki. Mən başa düşünmədim sizi. Ay Şirin, neynirsiniz ki? Hədə, uşuluq işlər də, indi. Yox, bu efir söhbətləri deyil də, xayiş eləm, elə şeyləri efirdə danışmıyım. Hədə, on sonra söhbət edəyərik. Sonra danışarsınız. Deyirəm, Ay Şirin, belə boş vaxtlarında görürəm, şiirzad da yazırsan. İstəyirəm, belə bir şiir güpuldada bilərsən mi? Belə bir dənə yaxşı şiir yazmışam, qəzəl yazmışam. Yəni, izazə və söhdürüz, hələ yeni ilə aid. Buyur. Hələ şiir, buyur. Onu deyərdim. Buyur, şiiri de. Deməli, qəzəlin adı belədir. Bir dənə oradan gedək. Biraz aşağı edin, sağ ol, başım ağrıyır. Səhər tezdə. Mən aşağı deyə bilmirəm. Bildik də, indi bildik. Sənin başını ağrıyım, mən neyini? Səhər səhər, nə olur? Mən belə deyirəm. Ver oradan. Bu şehirdir, şehir yüksək onda deyirəm. Bu həm şehirdir, həm qəzəldir. Bəli, buyur. İl ildən pis gəlir. Vay, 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 vay. Yeni il günü qonşuya salam verirsən. O da əlini cibindən çıxardıb salam verəndə, dəsmanla bir yerdə əlini çıxardıb ağlayır. Yox, burada gülməli şey yoxdur. Burada gülməyir. Ağlayır. Ağlayır. Xeyr. Deyir, bilmirəm qaroq alım, bilmirəm mayonez alım. Yoxsa ki, limonad alım. Qonşu deyir də sənə. Qonşunun dərdini çəkə gedirsən, evə çatanda yeməkdə nuş olmur sənə.
Vay vay vay. Akşam balkondan bakanda görürsen ki 100 manatlık fişen patladır komşu. Vay vay vay. Bayağı ağlayır da. He. Yo lazımdır, öyle mi? Evet. Yok. Öyle mi? Sonra da deyirler ki il ilden pis gelir. Fişen patladır ha 100 manatlık. Vay vay vay. Dalı vardı ya. Kebap pişittirip kazanla eve getirirsen lifte komşu bayramı terbik edir. Kazana baka baka. Dilucu da ona deyirsən ki, gəl qonağım ol. Deyir, qonşu, üzüllü say, evdə mərdi süpü soyur. Bu deyir, kebaba qonaq ol, bu deyir, evdə mərdi süpü soyur, gələm mən. Gedim onu yiyim deyir. Səhər də WhatsApp-da baxırsan ki, həmin o qonşu Şaqdağda Xizey sürəndə şəkilini qoyur. Boy, boy, boy. Biz yaxşı bunlar sonra niyə deyirlər ki, il-ildən pis gəlir? Demək bu yalandandır da, başa düşdün. Bizdədir qonşu qonşunun yaşayışını. İl ildən pis gəlir. Yəni ilimiz yaxşı gəlsin, pis gəlməsin. Mən burdan yəni yaxşı qardaşları salamlayıram. Bayramımız mübarək olsun. Bir də o saxla. Bir də o saxla. Başımız beynimiz getdi. Bu nə deməkdir bu Gəncirə xanım? Mən özüm bilirsiniz ki, tənqidçiyəm. Öz zalab zırından ama söz gəldi promoy deyənəm. Bir köpüklü şehir yoktu, ne mənası var, ne məntiqi var. İntihası bayramdı, yenildi. O göre de həmrəlik günü olduğu için sen şehri ayak üstü alışlayıram. Sağ ol kardeş, sağ ol ki sen benim bu şehrimi humanist kabul edin. Sen de sağ ol, sen de. Düştü, humanist, sağ ol. Başa düşmedim. Çok güzel şehir dedi. Bildim mi bu? Ben... Humanist ne demek ki mədiysen? Humanist de yani kabul edin de. Yo, bildim, humanist ne demek ki mədiysen? Vallahi ben de o sözden başım çıkmıyor. Humanist sözlə mən heç qan verim. Nə demək yəni? Keçən də bir söz dedin, o keçdim. Bu humanist nə demək ki, sən mədisən? Hə? Bu nə deməkdi bu humanist? Ay bala, bəsdirin də. Ayıb da axı, niyə onlarca xalq sizə baxır? Ayıbdır. Yox, bir dəqiqə. Humanist də, yəni yaxşı qəbul edir. Nə humanist sözü demək lazım deyil. Bala, necə demək lazım? Bir dəqiqə gəlin, mən bilmirəm. Sən özün söylə, sən özün söylə. Buraram çağırdım. Söz bilmez ki, söhbət açıldı, qomən də sürpriz edeyim. Qədir vəllim, sənə qurban. Qədir vəllim, mikrofonu. Qaynanın, Norkapapağın başı var. Mənimdir. Dişi canavar kimi dişlərimi itləyib, hara gedirsən bu qalın polverdə kimi salasın? Soyuqdur da, hava da. Hə? Yeni ildir, gedirəm. Hər il yadındadır, hinduşka deyə-deyə qaldı. Yemədi, getdi. Axırıncı dəfə... Aaaap! Nədir ya? Bir daha şeydən gələk də papada. Şurəyə... Ha, kim o yalan danışıram? Deyirəm, mənim də öldə. Bunlar sədir. Nəfəsim kəsir qalar. Şükürləri! Hə? Nə indirəm, oturub gedir ilə axşama özümə yastıq düzəldəcəm, hə? Barışmışam. O dildo, təmin edək, təfin edək. Saxla, bir ay əvvəl. Gördüm, orada gördüm, gördüm. Hə? Çay da qalar, belə gec gəlsin, hələ bir yadınızdan da çıxır. Bu nədir? Deməli, suyum qalıb, suyum qalıb, doldurmamsan hələ onda.